Avropa Şurasının Azərbaycana heç bir xeyri yoxdur. ATƏT-in Minsk qrupu gəlirlər, gedirlər, gəlib getməkdən, qonaq gəlməkdən başqa istər İrəvana olsun, istər Azərbaycana olsun, heç bir faydası yoxdur. Avropa Şurasının ümumiyyətlə Azərbaycana bir faydası yoxdur. Tərk etsin, mən adi baxıram buna. Problem deyil. Azərbaycan heç nə itirməyəcək ondan. Elə Qarabağ savaşını deyək, neyniyiblər ki? Sadəcə olaraq bir qurumdur, fəaliyyət göstərir. Faydası yoxdur Azərbaycana. Azərbaycan Avropa Şurasını tərk etsə, ya qloballaşmanı demək olar ki, Avropa Şurasında üzv olma. Qloballaşmanı bildiyimiz kimi müsbət tərəfləri var, mənfi tərəfləri var. Müsbət tərəfləri həm beyin axımına görə, həm maddi texniki baza inkişafına görə və digər şeylərə görə, həm mütəfiqləri olub, söz dünyada sözün gedir ölkə olmağına görə çox yaxşıdır. Sadəcə qloballaşmanın pis tərəfləri var ki, milli adət-ənənə itirməsinə əlavə asimilasiya uğramağı da var ki, başqa ölkələr artıq güclü ölkələr tərkibinə gedirik və asimilasiya uğurur. Demək olar ki, bizim sözümüz yox, onların sözlərini işlədirik. Əgər Azərbaycan öz sözünü deyib, öz ayaq üstə dura biləcəksə, heç kim nasıl vəziyyətdə qalmayacaqsa və Avropa Şurasının lazımsız bir təşkilat kimi görməyi bacaracaqsa, təbii ki. Amma ki, Azərbaycan hazırdakı vəziyyəti ona imkan verməyə görə, mən düşünürəm ki, Azərbaycan Avropa Şurasını tərk etməsin. Ən az oradakı müttəfiqlər Azərbaycan hazırdakı vəziyyətdə, çünki həm daxili çəkişmələr var, həm xarici çəkişmələr var, bu dəqiqə onların dəstəyi lazım olur Azərbaycan ölkəsinə. Heç bir seçilmici. Biz özümüz özümüzü dolandır bilirik də. Avropa Şurasından nizavisim rətnik. Vəşəyə də bir avamadını öz qarşı, Rusiya dəyərsə bilərəm. Bizim ölkə özü özünü idarə eləyə bilir. Moskvadan aslı döyürük, Avropa Şurasından aslı döyürük. O mənası varsa qoy qalsınlar, mənası yoxsa bizim böyük rəhbərlər özləyə bilir. 30 il keçib, sonra bizim 30 neçə il olacaq? Heç bir dənə bir şey eləyə bilmirlər. Belə danışırlar, boş-boşuna qaydalar, boş-boşuna danışırlar, heç bir şey yoxdur. Azərbaycan görürük də Sovet tərkibindən çıxdı, belə güclə ayaq üstə durur. Yəni bizi Avropa Şurasına çıxmağa məncə şey deyil. Necə deyim, Azərbaycan yaramayacaq. Məncə də tərk eləməsin. Avropa Azərbaycan nə qədər dayaqsa, dostumun dediyi kimi, məncə bir o qədər də maniyyədir. Mənim dediyim budur. Avropadan bizə heç bir xeyir gəlməyəcək. Düzdür, orada müəyyən tərəqqilər var. Bunu inkar etmək olmaz. Ancaq Avropa Şurası Azərbaycan üçün heç bir şey eləməyibdir. Həmişə ikili standartlar bizi ögey gözdən görübdür. Bizi ögey gözdən, bizə ögey ana kimi baxmamışlar. Avropa Şurasının özü elə başdan ayağa saxtadır. Başdan ayağa saxtadır. Götürək Almaniyasını, Fransasını, götürək İngilisini. Elə əgər onlar yaxşı ölkələr olsalar, kateqoriyada bu dəqiqə İspaniyada bölünmə gedir. Bizə etdikləri, qoyduqları necə deyim, o ittihamları elə özləri görsən özlərinə qayıdıbdır. Suriya məsələsində də onların böyük rolu oldu. İraq məsələsində onların böyük rolu oldu. Hamısı Avropa elədir. Avropasız biz yaşaya bilmərik. İndiyə qədər yaşamışıq da. Gözəl də yaşamışıq. Avropa bizə nə verəcək? Yəni onlar heç zaman bizim arxamızda dayanmayacaqlar. Biz özümüzə güvənməliyik. Biz türküyük, türk xalqıyıq. Özümüzə güvənməliyik. Başqa heç kimə güvənməməliyik. Azərbaycan özü nəsə girişmək istəyir Avropaya zada. Özünü göstərmək istəyir. Amma Avropa Şurası istəmir də müsəlman ölkədir. İstəyir çıxartsın. Türkiyə ilə necə problemləri var? Azərbaycan da qardaş ölkədir də Türkiyə ilə. Bizə heç bir nəticə verməyəcək, pis nəticə verməyəcək. Amma ya biz özümüzü tanıtmaq istəyiriksə, beynəlxalq aləmdə göstərmək istəyiriksə, gərək təşkilatlara qoşulaq da. Problem yoxdur. Bunsu da olardı bizə xeyir gəlmir yani. Avropa Şurası niyə tərk eləməlidir ki? Müzakirələr gedir. Tembol. Avropa Şurasında qalmaq lazımdır. Kimə ilişəcəksən, yaxşı, ora getdi, Rusdan qaçıbsan, indi Avropadan da qaç, kimə Amerika ilə bir dəhəs, Amerika harada, biz harada, bu düzgündür axı. Bizi onlar müdafiə eləməlidir. Bu erməni lobisi o qədər güclüdür ki, da biz onları batanmırıq da. Məncə çox bir şey dəyişəcək, dəyişəcəyinə inanmıram da. O nərə işat edir axı, o aşbar, nərə işat edir. Nəsə bir şey işat edir. Heç bir şeyiniz yoxdur. Nə baş verəcək? Sovet hükümetini tərk elədiyik də, müstəqilliyimiz əldə elədik. Nə baş verdi? Ondan sonra da həmin şey olacaq. İndi tərk eləmək də olmur da olan da. Mən belə fikirləşirəm, bilmirəm. Tərk eləsək necə olur? Yaxşı olmayacaq. Yaxşı olmaz.
sizce her hansı bir xeyirlər var mı belə? Hə, yox, nə xeyri var? Görmürsünüz, nə xeyri var? Qadağlı Qarabağda, neçə ildir, 25 ildir, heç nə.